Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində belə bir obyekt satışa çıxmışdı. Obyektin qiyməti əla qiymətdir. Sonda qiyməti deyəcəm. Obyektdə hər bir şərait var. Pub kimi istifadə olunub. Obyekt çox təcili satılır. Qəşəng qiymətə satılır. Obyektin ümumi sahəsi 53 kvadrat metrdir. Soyuducular var. İşıq yanan kimi havalandırma işə düşür. Obyektin qiyməti 130 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.